Qlobal Fikir Məclisi dünyanın əsas dərdinə Bakıda hansı çarələr təklif olundu? Dənizi körpüyə çevirənlər. Azərbaycanla Qazaxıstan eyni anda üç müstəvidə reallığı necə dəyişirlər? Dron oyunları. Ermənistanın mövqeylərimizə sarı göndərdiyi nədir və bununla nə etmək istəyirlər? Qaradan başqa rəng yoxdur. Güney Qafqaz siyasəti niyə Parisin üzünü ağarda bilməyəcək? Dincə qoyulan sənət. İncə sənətimiz niyə zəfərimizi dünyaya layiqincə çatdıra bilmir? Qara bağlamamaq dərsi. Avropaya göstərdiyimiz futbolla siyasətin oxşar cəhətləri nələrdir?